Ağdam rayonunun Çəmənli və ətraf kəndlərdə yeni tikilən evlərə sakinlərin mülkiyyət hüququ rəsmiləşdirilib. Söhbət vətən müharibəsi zamanı Ermənistan silahlı qüvvələrinin raket atəşi nəticəsində zərər görən evlər nəvəzinə tikilən yaşayış sahələrindən gedir. Müharibədən sonra tikilən həmin evlərin rəsmiləşdirilməsi üçün sakinlərə səyyar qeydiyyat xidməti göstərilib. Atəşkəs dövründə və 2-ci Qarabağ müharibəsi dövründə düşmənin atdığı mərmi nəticəsində evim, yaşadığım ev zərər çəkmişdi. Dövlətimizin tapşırığı ilə evim əsaslı təmir olunubdu. Hal-hazırda evimin sənədləşdirilməsi üçün müraciət etmişəm. İndi növbəmi gözləyirəm, evim sənədləşdirilməsi üçün qupça veriləcək ehtimalı. Səyyar qeydiyyat xidməti dövlət başçısının ötən il aprelin 7-sində imzaladığı fərmana uyğun olaraq təşkil edilib. Beləliklə də sakinlər heç bir quruma getmədən, əlavə vaxt itirmədən daşınmaz əmlaklarına dair çıxarışları əldə edirlər. Sarıcağ kəndində yaşayıram. Evimiz dağılmışdı, dövlət tərəfindən təmir olunub tikildi. İndi bizi çağırıblar, heç bir yerə getmədən sənədlərimizi təqdim edib evlərimizə sənəd verirlər. Ağdam rayonunun Quzanlı qəsəbəsində Qaradağlı, Rızalar, Evoğlu, Zəngişah və digər kəndlərində 283 evin sənədləri ilə bağlı müraciətlər qəbul olunub. Bu məqsədlə əmlak məsələləri dövlət xidmətində müvafiq panel yaradılıb. Bu paneldə fərmanı əhatə etdiyi şəhər və rayonların siyasi, eləcə də vətəndaşlarımızın adları daxil edilmişdir. Fərmanda göstərilən hallardan zərər çəkmiş vətəndaşlarımız bu paneldən istifadə etməklə məlumatlara tanış ola bilərlər. Əlavə məlumat vermək istərdim ki, xidmət tərəfindən bundan sonra da səyyar qeydiyyat xidmətinin təşkil olunması nəzərdə tutulur. Qeyd edək ki, vətən müharibəsi zamanı 11 şəhər və rayonda yaşayış məntəqələrimiz atəşə tutulub, 13 mindən çox tikiliyə zərər dəyib. Müharibədən sonra yenidən tikilən evlərin bugünə qədər 1792-si üzərində mülkiyyət hüquqları qeydiyyata alınıb. Pərviz İmranoğlu, Elgün Qəmbərov, Mümtaz Xəlilzadə, ATV Xəbər.